Zəhmət olmazsa dostlar, videonu hər biriniz başlayan kimi video bəyənərək abunə olun və sona qədər izləməyiniz məsləhətdir ki, hansısa bir sualınız yaranmasın. Onun üçün ki, videonu dəqiqliklə, diqqətlə sona qədər necə müraciət etmək lazımdır, tam şəkildə izah edirəm. Və sona qədər diqqətlə izləyin və izlədikdən sonra siz də eyni mən etdiklərimi təkrarlayaraq Mehriban Əliyevaya məktub göndərə bilərsiniz. Videonu bəyənin və abunə olun. Onun üçün deyirəm ki, daha da çox insanlar məlumatlansın. Etdiyim paylaşımlardan bu qərara gəlirəm, bu fikrə gəlirəm ki, Azərbaycanda bu haqda məlumatı olan insanlar çox azdır. Hər biriniz videonu bəyənərək abunə olun ki, hər bir kəs məlumatlansın, hüquqlarını tələb edə bilsin. Mən bu kanalda yalnız prezidentə, prezident administrasiyasına, Mehriban xanıma, dövlət orqanlarının hər birinə necə müraciət etmək lazımdır, bu haqda videoları paylaşıram. Kanalıma abunə olun ki, Azərbaycanda hüquqları tapdalanan hər bir kəs son ümid yeri olaraq müraciət etdikləri şəxslərə rahatlıqla müraciət edə bilsinlər. Hər biriniz diqqətlə sona qədər videonu izləyin və Mehriban xanıma rahatlıqla məktub yaza bilərsiniz. Zəhmət olmasa izləyərkən kanala abunə olmağı və videonu bəyənməyi unutmayın ki, bütün Azərbaycan şəxsləri bu videodan xəbərdar olsun. Diqqətiniz üçün təşəkkürlər. Salam, hər vaxtınız xeyir olsun. Hər birinizin rəylərini diqqətlə oxuyuram. Və bu qərara gəldim ki, Mehriban Əliyevaya necə məktub yazmaq lazımdır, öyrənmək istəyirsiniz. Mehriban Əliyevaya necə müraciət etmək lazımdır, bunun haqqında video çəkməyimi xahiş edirsiniz. Telefonla necə müraciət etmək olar deyə hər biriniz yazmışsınız. Bu rəylərinizi nəzərə alaraq çalışacağım ki, hər birinizi anlaşılır qaydada bir video çəkərək paylaşım ki, hər biriniz Mehriban Əliyevaya necə müraciət etmək lazım olduğunu biləsiniz. Baxın, ekranda proqram yükləmişəm. Bu proqramı hər biriniz yükləməlisiniz. Mehriban Əliyevaya məktub yazmaq istəyən şəxslər Play Market-də var. Play Market-də adını yazdıqda həmən dəqiqə gələcəkdir. Bu proqramı yükləməyiniz lazımdır. Yüklədikdən sonra nələr etmək lazım olduğunu bir-bir göstərəcəm. Diqqətlə sona qədər izləyin ki, dostlar, etdiyim bir şeyləri yenidən mənə sual verirsiniz ki, necə göndərək. Bu videonu sona qədər diqqətlə izləyin ki, məktubu göndərə biləsiniz. İzləməsiniz, göndərə bilməyəcəksiniz. Və başlayıb videoda bəzi yerləri önə yığdırırsınız videonun sonuna çatmaq üçün. Həmən anlar keçdikdə siz müraciət edə bilmirsiniz. Və yenidən mənə yazırsınız ki, rəylərdə necə müraciət edək. Dostlar, sona qədər diqqətlə, dəqiq izləyin ki, müraciət edə biləsiniz. Videonu sona qədər izləmədikdə, istər-istəməz arada boşluqlar olacaqdır. Həmən boşluqlarda mən nə isə izah etmişəm, siz onları eşitməmiş olacaqsınız və müraciət qaydasını sona qədər tamamlaya bilməyəcəksiniz. Bu proqramı yüklədikdən sonra daxil oluruq proqrama. Onu da nəzərinizə çatdırım ki, şəxsiyyət vəsiqəsinin rəsmini telefonunuzda çəkməyiniz məqsədə uyğundur. Yaxşımı? Yadınızdan çıxartmayın. Çalışın ki, şəxsiyyət vəsiqənizi çəkin və bu proqramı yükləyin telefonunuzda. Yüklədikdən sonra hər birini dəqiq bir-bir göstərəcəm nələr etmək lazımdır. Proqramı yüklədik və burada qaleriyaya daxil olmaq lazımdır. Şəxsiyyət vəsiqənizi buraya vuracaqsınız. Şəxsiyyət vəsiqənizi görürsünüzmü? Burada şəxsiyyət vəsiqəsini tam kənarlarını dəqiq götürürük. Düzləriş edirik. Yəni, olsun sizdə düz gələ bilər. Şəxsiyyət vəsiqəsini tam götürdükdən sonra baxın, bir-bir hər birinizə göstərirəm ki, məqsədim budur ki, hər biriniz müraciət edə biləsiniz. Hər birini başı çıxmayan insanlar üçün dəqiq göstərirəm ki, bura toxunacaqsınız. Hər biriniz rahatlıqla göndərə bilərsiniz. Gördünüzmü, şəxsiyyət vəsiqəmizin üzünü çıxardı. Şəxsiyyət vəsiqəmizin üzünü çıxardıqdan sonra yenidən buraya toxunuruq. Aha, bu cür düşdü yaddaşa. Yaddaşa düşdükdən sonra bunu qaleriyaya salmaq lazımdır. Toxunuruq üzərinə. Göstərəcəm hal-hazırda sizə.
Baxın, bu 3 nöqtəyə toxunuruq və buradan qaleriyaya əlavə etmək lazımdır. Onun üçün də ingilis dilində burada yazılıb, göstərəcəm sizə. Qaleriyaya əlavə etmək üçün baxın, baxın, gördüyünüz kimi bax, buraya toxunmağınız yetərlidir. Toxunuruq bura və qaleriyaya əlavə olundur. Bunu qaleriyaya əlavə etdikdən sonra bu proqram vasitəsilə proqramdan çıxırıq və sizə izah edim ki, bunu nə üçün əlavə etdik qaleriyaya. Qaleriyaya onun üçün əlavə etdik ki, məktub göndərdikdə sizə göstərəcəm hər birin. Bəzən şəxsiyyət vəsiqəsinin şəklini çəkdikdə yüklənmə çox yüksək olduğu üçün şəxsiyyət vəsiqənizi götürməyəcəkdir. Hal-hazırda keçirik ikinci mərhələyə. Hər birinizin telefonunda browserlər var. Browser dedikdə Chrome deyək. Bu cür yazılır. Baxın, göstərirəm sizə. Bu proqram hər birinizin smartfon tipli telefonlarda, bütün telefonlarda Chrome və ya başqa browserlər, axtarış browserləri daxil olmalıyıq buna. Daxil oluruq. Bura yuxarı axtarış sisteminə yazırıq. Baxın, məndə hal-hazırda hazır olduğu üçün, mən daxil olduğum üçün gəlibdir bir neçə dəfə. Mehriban ortadan xətt aliyeva.az daxil oluruq bu sayta. Daxil olduqda Mehriban Əliyevanın saytı açılır. Buradan məktub göndərmək olur Mehriban Əliyevaya. Sadəcə necə göndərmək lazımdır? Baxın, görürsünüz, burada məktub işarəsi yoxdur. Məktub işarəsi yuxarıya bu axtarış sistemin yanına gəlsin deyə telefonunuzda, baxın, bir-bir hər birini göstərirəm ki, anlayasınız. Yuxarıda bu 3 nöqtə olan yerə toxunursunuz və məndə hal-hazırda Azərbaycan dilindədir. Masa üstü, yəni kompüter ekranına çevirirsiniz telefonunuzun ekranını. Baxın, bu işarəyə toxunmağınız şərtdir. Toxunmasaz, məktub işarəsi gəlməyəcəkdir. Baxın, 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 göstərəcəm hal-hazırda biraz. Baxın, bax, bura toxunmalıyıq. Mən toxunuram hal-hazırda və ekran böyüyəcək. Masa üstü ekranımız açıldı hal-hazırda. Görürsünüz mü? Ekran böyüdükdə diqqət etsəniz hər biriniz yuxarıda məktub işarəsi açıldı. Baxın, görürsünüz, sizə yaxınlaşdıracağım hal-hazırda indi. Baxın, yuxarıda məktub işarəsi gəldi. Hər biriniz zəhmət olmasa məktub yazmaq istəyənlər videonu keçməyin. Diqqətlə izləyin ki, məktub yaza biləsiniz. Məktub işarəsinə toxunmağımız lazımdır. İşarələrlə göstərirəm ki, hər birini. Dəfələrlə sual verirlər, necə yazaq. Daha bundan izahlı nə çəkəcəyimi bilmirəm. Bundan necə lazımdır, necə müraciət etmək lazımdır, izah edirəm burada. Baxın, bizim bu səhifəmiz açıldı. Məktub yazmaq səhifəmiz açıldı. Görürsünüzmü dostlar? Burada adınızı, soyadınızı, ata adınızı, yaşadığınız ölkəni, hər bir şeyi burada soruşur. Bu xanələri bir-bir şəxsi öz adınızdan göndərirsiniz sizə məktubu. Öz adınızla müraciət qaydası budur. Doldurmağınız lazımdır. İndi hal-hazırda mən hər birini tək-tək sizin üçün dolduracağım. Özüm bir məktub göndərəcəm. Yəni, hər biriniz görə biləsiniz deyə bunlar edirəm. Hər biriniz edə biləsiniz deyə. Baxın. Osman. Sizlər bu cür etməyin. Dəqiq diqqətlə dinləyin məni. Mən öz adımdan müraciət etdiyim üçün öz adımı yazdım. Sizlər hər biriniz öz adınızı yazmalısınız bura. Fayl əlavə et. Toxunuruq fayl əlavə edə. Buradan faylların və qaleriyaya daxil olmalıyıq. Qaleriyadan üzünü çıxardığımız şəkili buraya əlavə etməliyik. Baxın, göstərəcəm hər birinizdə. Tək-tək göstərirəm ki, baxın, yeni çəkdiyim
şəxsiyyətimin şəxsiyyət vəsiqəsinin üzü buradadır. Buradan həmən şəxsiyyət vəsiqəsinin üstünə toxunuruq. Üzünü çıxardığımız şəxsiyyət vəsiqəsinin üstünə toxunuruq və buraya əlavə olundu. Əlavə olunduqdan sonra Azərbaycan yazılan yerə toxunuruq. Baxın, Azərbaycan yazılan yerə toxunduqda bu cür gəlir. Region yazılıb. Region yerindən yaşadığınız regionu seçirsiniz. Mən hal-hazırda yaşadığım regionu seçdikdə bu cür yaşadığınız kənd gəlir ya qəsəbə ya şəhər. Buradan seçə bilərsiniz rahatlıqla. Mən yaşadığım yerləri bir-bir seçirəm. Ünvan. Ünvan yaşadığınız yerin ünvanını dəqiq ətraflı bura əlavə etməyiniz vacibdir. Məsələ yazırsınız, ünvanınızı yazırsınız və ev nömrə 5, ev nömrə 49, 42, 12. Yəni bu cür qəsəbənin yolunu və evinin nömrəsini dəqiqliklə əlavə edirsiniz buraya. Buraya telefon nömrənizi əlavə edirsiniz. Elektron postunuzu əlavə edəcəksiniz bura. Baxın, mən əlavə etdim. Yaşınızı soruşur, yaşınızı yazacaqsınız. Və burada qadın və kişi. Qadınsınızsa qadını seçəcəksiniz, kişisinizsə kişini. Və sosial durumunuz. İşləyirsinizsə işinizi burada göstərməlisiniz. Ya təqaüdlü, pensiyada olduğunuz zaman pensiyanı seçirsiniz. Burada təqaüdlü, tələbə, şagird, sahibkar. Bunlar yəni hansısı sizə uyğundursa onu seçəcəksiniz. Burada təklif ərizə müraciət, məndə məktubum ərizədir. Və gördüyünüz kimi burada açılan pəncərədə müraciət mövzusu. Mövzu nə ilə əlaqədardır, buradan onu seçməlisiniz. Qəbul məsələsi, təqaüd məsələsi, adına əf məsələsi. Bütün bu mövzuların hər biri sizin üçündür. Yəni hansı sizin məktubunuza uyğundursa, həmən mövzunu seçməyiniz şərtdir. Minnətdarlıq seçək. Mən bu videonu çəkmək məqsədim sadəcə sizlərə necə müraciət etmək lazımdır, onu öyrətmək üçündür. Mən bura məktubumu əlavə edəcəm. Siz hər biriniz məktubunuzu yazırsınız bura və bu aşağıda gördüyünüz kimi baxın, hərflər gəlir. Bu hərfləri dəyişmək də olur. Qarışıq olduqda baxın, diqqətlə izləyin ki, bax, heç bir mövzudan yayınmayın. Əgər hərflər qarışıq gəlirsə, anlaşılmazlıq varsa, bura toxunursunuz, hərfləri dəyişir. Onun üçün ki, indi onu da izah edirəm. Bu hərfləri buraya köçürməlisiniz və sonra göndər işarəsinə toxunmalısınız. Baxın, indi hər bir hərfi buraya köçürürəm. Sonra isə göndər işarəsinə toxunuram və məktubumuz və rahatlıqla göndərilir. Çox insanlar bundan məlumatsız olduğu üçün rəylərinizi oxuyuram, dəhşət çoxdur. Və nəzərinizə çatdırın, məktubunuz getmirsə, zəhmət olmasa yenidən videonu təkrar sona qədər yığdırmadan dəqiq izləyin ki, mənə durmadan suallar yazmayın. Bu videoda məktub necə göndərmək olar, Mehriban xanıma necə müraciət etmək olar, tam ətraflı burada izah etmişəm. Heç bir çətinliyin üzərindən keçməmişəm. Diqqətlə və tam izahlı burada müraciət etmək qaydasını izah etmişəm. Sadəcə sizlər videonu önə yığdırdığınız üçün bəzi məlumatlardan məlumatlana bilmirsiniz. Diqqətlə videonu sona qədər izləyin. İzlədikdən sonra, bunları etdikdən sonra göndər işarəsinə baxın. Burada hər birini dəqiq sizə göstərirəm ki, çətinliyiniz olmasın. Bilirəm ki, sonra hər biriniz suallar yazırsınız. Yenə çətinliyiniz olsa sualınızı verin, amma videonu sona qədər izləyin. Yazmaq məqsədim odur ki, siz görəsiniz ki, necə məktub göndərmək lazımdır. Burada mən adınız yerinə öz adımı yazmışam. Öz adımdan göndərirəm məktubu. Siz şəxsən öz adınızı məlumatlara əlavə edəcəksiniz. Baxın, hal-hazırda göndər işarəsinə toxunuram və gözləyirəm. Gördüyünüz kimi məktubumuz göndərildi. Və hər biriniz bunları edərək Mehriban xanıma məktub göndərə bilərsiniz. Hətta Ali Baş Komandan prezidentə, prezident administrasiyasına məktub göndərmək istəyənlər də
YouTube kanalımda, bu kanalda istənilən bir şəxs prezidentə, prezident az portalından necə məktub yazmaq lazımdır, müraciət etmək lazımdır, onun haqqında da video var. Oradan daxil olub prezidentə də məktub yaza bilərsiniz. Heç bir çətinlik yoxdur. Bu videoları çəkməkdə məqsədim odur ki, insanlarla cəmiyyət içində çox olduğum üçün insanlarla çox söhbətlərimiz olur və onları bu cür anlayıram, bu cür başa düşürəm ki, çox faiz insanlar Azərbaycanda prezidentə necə müraciət etmək lazımdır? Prezident administrasiyasına necə müraciət etmək lazımdır? Vitse prezidentə, dövlət orqanlarına necə müraciət etmək lazımdır? Hüquqlarını, haqlarını necə tələb etmək lazım olduqlarını lazımdır, onları bilmirlər. Hər bir kəs, baxıram ki, 80-90% insan bundan məlumatsızdır. Və bunları görərək, bu insanlarla söhbət edərək mən başa düşdüm ki, insanlar çox məlumatsızdır. Bu cür videolar çəkib paylaşıram ki, insanlar haqlarını tələb edə bilsinlər, dövlət orqanlarına müraciət edə bilsinlər. Çətinliklərlə üzləşdikdə çarəsiz qalmasınlar. Bacardıkları qədər, heç olmazsa bacardıkları qədər səslərini yüksəklərə çatdıra bilsinlər. Hər birinizə diqqətlə izlədiyiniz üçün təşəkkürümü bildirirəm. Və daha haralara müraciət etmək istəyirsinizsə, rəylərdə yazın, mən bilim ki, ona uyğun videolar çəkim ki, hər biriniz həmən orqanlara müraciət edin. Azərbaycanda bütün orqanlara elektron formada müraciət etmək olur. Bu cür elektron formada müraciət etməyiniz nə üçün? Aşılayıram, durmadan sizə bildirirəm. Məsəl bildirilir ki, postla göndəririk, məktublarımız gedib çatmır, rayondan qırağa çıxmır. Bu cür düşüncələr çoxdur. Mən bunun üçün də daha rahat, asan yolunu sizə öyrədirəm ki, prezidentə, Mehriban xanıma, Daxili İşlər Nazirliyinə, bu cür Fövqəladə Hallar Nazirliyinə, DTX-yə, bütün orqanlara necə müraciət etmək lazımdır? Mənim YouTube kanalımda hər birini bacardığım qədər həftədə bir, ayda bir paylaşıram. Bunları izləyərək siz özünüz öz haqlarınızı tələb edə bilərsiniz. Heç bir poçta getmədən, heç bir pul xərcləmədən məktublarınızı yuxarılara rahatlıqla çatdıra bilərsiniz. Bu videoları çəkmək məqsədim odur ki, hər biriniz poçtalara getmədən, hər biriniz, çox insanlarla danışıram mən, bildirirlər ki, bizim məktublarımız poçtdan kənara çıxmır. Göndəririk, orada da qalır, cavab gəlmir. Bu cür göndərdikdə cavab da ala bilərsiniz. Cavab ala bilmədiyiniz təqdirdə lazım orqanlara müraciət edə bilərsiniz ki, mənim məktubum nə üçün cavablandırılmadı. Diqqətiniz üçün təşəkkür edirəm. Video çox oldu. Nəysə suallarınız olarsa rəylərdə yazarsınız. Bacardığım qədər cavablayacağam.